Müdrik bir kəlamda deyilir, haqsızlıq qabağında əyilməyin, çünki haqqınızla bərabər şərəfinizi də itirərsiniz. 44 günlük müharibədən sonra qazilərimizə qarşı təəssüflər ki, bəzi məmurlar və qurumlar tərəfindən çox haqsızlıqlar yaşanır. Kimləri görməzdən gəlir, kimləri bu haqsızlığa göz yumur. Amma biz diqqətli bir kollektivi olaraq hər zaman bu haqsızlıqları işıqlandırıb xalqın diqqətinə çatdırırıq. Bugün Balakəndə 1-ci Qarabağ müharibəsi Əlili Abdullayev Novruzun evindəyik. Qazimiz bir ayağını itirmiş və hal-hazırda səhhətində ciddi problemlərlə üz-üzədir. Bütün bunlara baxmayaraq Yaşad Fondu qazimizlə nəinki maraqlanmaq, heç onun problemi ilə belə tanış olmaq istəməyə bilər. Gəlin Qarabağ əlimizin öz dilindən eşitək problemini. Yaşad Fonduna bir neçə dəfə gəldim, gəldim onu gəldim, oxudun yanındayım, xarş edəm, biraz maç kömək edəm, mən ürəyimi malik edim. Özümə baxın, mənim vəziyyətim pis. Dedim, dəqiqə şərə gözlər, mən bilim, hələ o şərə çatmış bizə. Dedim, gözlər, gözlər, gördüm, abi, bir 17 gündə vəziyyətim pisləşdi mənim. Gittim, bir ayağım tutuldu, gedən gedirdim. Ərəldə, qarşı adamın bir ayağın üstündə gedirəm. Bu pensiyam da imkan vermir. Bak, bence kreditim var. O canıma, ilə darman alıram, mən yaptım, çatdıra bilmirəm pensiyamı. 7 nəfərin içində bir dənə mənim, bir dənə mənim pensiyam, mənim əlimə baxıb dururlar. Xarş edirəm, bunlar gözü kömək edir, bunu nəzərə alsınlar. Yaşad Fondunun sizə cavabı nə oldu? Yaşad Fondunun cavabı oldu, kızın dedi, dedi, qıqışdı, gözlə dedi, o çərə çıxanda sənə növbə gələrək, sənə qeydəsi alırıq. Mən gözləyirəm, mən öyə gözləyirəm, hələ də belə bir eşitim. Necə müddətdir bu? Başlı bir 2-3 ay var, səhv edəm, mən olar. Bu 2-3 ay ərzində bir zəng dahi olsa, zəng vurub maraqlanır. Xeyr bacı, asanın xidməti Amin müəllim var, ona zəng elədim. Dedim, Amin müəllim, nə olar bu? Bu Yaşad Fonduna bir zəng edin, gəlib mənə bir nəzarət edin, bir ilə dərmana biz kömək eləsin, mənə balaca maddi kömək edin. Biz dedi, hələ elə bilmərik qardaş. Elə bilmərik qardaş. Mən ayağımı qoyanadan, bir ayağım yox dibindən. Mən nə tərək etdim, bu ayağım da işləmir. Bugün bizim Qarabağ əllərinə qayğı ictimai birliyi olaraq gəlmişik. Yoxlayaq vəziyyətini, əllimizin vəziyyəti nə durumdadır və hara müraciət edibdir. Nə cavablar alıbdır. Bizim bildiyimizə görə dəfələrlə Yaşam Fonduna müraciət edibdir. Yaşam Fondu heç bir reaksiya da vermir. Hətta bugün bilinmir ki, bu qazimizin bugündən sabaha ümidi varmı, yoxmu? Gözdə qeydiyyətə alacağıq, hələ birinci, ikinci Qarabağ döyüşçülərini qeydiyyətə alırıq, onlara kömək eləyirik. Yaxşı, bu birinci Qarabağ savaşçıları, yəni əlil deyilmi? Yəni, bunlar insan deyilmi? Bunların ailəsi, ayağı pis vəziyyətdə, ayağı bilmirik, kəsləsi dobra ayaqda, yoxsa qalasıdır, bunun dəqiqliyini bilmirik biz. Yəni, bu insana bugünkü gündə ən lazım olan təcirli yardım bunadır. Çünki bunun, bu insanın ayağı çox ağır vəziyyətdədir, özü də ürək çatışmazlığı var, davamlı olaraq müalicə lazımdır. Yəni, Yaşam Fonduna və Prezidentə, biz birinci növbədə Prezidentimizə müraciət edirik. Xahiş edirik, bu Yaşam Fondunun öz başsağlığından əl çəksin və Prezidentin əmrlərini, verdiyi göstərişlərini əməl eləsin, qaziləri ölməyə qoymasınlar, xahiş edirəm, ölməyə qoymasınlar, ən azından yazıqla bu insanlar. Bu gündən sabaha ümidi yoxdur bu insanın. Yaşam Fondu həqiqətən çox haqsızlıqdan məşğuldur, 30 milyondan aşağı düşməyən büdcəsi var. Büdcə orada durunca bu insanlara versin də yaşasınlar da bunları. Bunların müalicəsindən məşğul olsunlar, yazıqla bu insanlar. Bunlar vətən üçün canını qoyublar. Rəhmətli Bağırov Allah verdiyinin dövründə könüllü olaraq gedib ayağını divindən yoxdur. Bu qədər xəstəlikləri var, ailə vəziyyəti ağır, 7 baş ailə saxlanılır. Bir dənə Qarabağ əlinin pensiyasından 7 baş ailə saxlanılır. Bu nə deməkdir bilirsiniz? O ailəmi saxlasın, yoxsa özünü müalicə eləsin. Mən xahiş edirəm cənab prezidentdən, ali baş komandan ölçü götürsün bu məsələ ilə bağlı və bizim qazilərimizi hər zaman yanında olubdur. Bundan sonra da yanında olacaq bilirik prezidentimiz. Ancaq bu öz başına məmurların dərsini versin. Vicdan hər bir insana gözəl davranışı və düşüncəni deyən, sağlam mühakimə yürütməyə kömək edən, zəiflə düzü bir-birindən ayıran mənəvi xüsusiyyətdir. Bugün bir Qarabağ qazisi olaraq siz Elvin bəy, Yaşad Fondunun rəhbəri bu vicdansızlığının üstünü bastırmaqla nə əldə etmək istəyirsiniz axı? Qazi olaraq siz silah yoldaşlarını hamıdan çox anlamalı və qayğı göstərməlisiniz. Vicdan ən ali hakimdir deyib bu dəfə də suruq. Ümidvarıq qazimizin problemi öz həll yolunu tapacaq. Diqqət, bu qazilərin TV-sidir. Kanalımıza abunə olub və bəyənməyi unutmayın.